İqbal Bey, çox qısa cavab istəyəcəm. Vurguladığınız məqam hansı ki, Qarabağda yaşayan ermənilərin reinteqrasiyası məsələsi, Azərbaycan vətəndaşlığını qəbul etməsi və buna Ermənistan hər hansı bir maneçilik yaratmayacağını deyirsiniz, hüquqi əsaslarla təsdiqləmiş olsun. Bu məsələdə gəlin bir reallığa etiraf eləyək. Sülhməramlılar Qarabağ bölgəsində olduğu müddətdə Azərbaycan və Ermənistan arasında belə bir razılığın, belə bir hüquqi sənədin imzalanması mümkündürmü? Mümkündür. Ermənistan nəhayət vəziyyəti düzgün analiz etməlidir. Vaşinqtonda imzalamaz, hansı formada? Ermənistan nəhayət vəziyyəti anlamalıdır. Başa düşməlidir ki, günü-gündən pisləşən vəziyyətdə onsuz da sülhməramlıların ömrü də uzun deyil burada. Sülhməramlıların da daimi burada qalacaq niyyəti və yaxud da Azərbaycanın da bunları öz ərazisində saxlamaq niyyəti yoxsa bu bir gün sona çatacaq. Sonun pisə çatmasındansa indidən tərəflər razılığa gəlib bu məsələlərdə artıq ortaq mövqeləri qoymalıdır və Rusiyaya da başa salmalıdır, erməni özü də qəbul etməlidir, başa düşməlidir ki, vasitəsiz sülhün alternativi yoxdur. Bu sülh beynəlxalq hüquq normaları çərçivəsində olmalıdır. Bu hüquq normaları isə bir mənalı surətdən bu ərazilərin və burada yaşayan insanların Azərbaycanın vətəndaşları olduğunu, ərazinin isə Azərbaycan olduğunu təsdiq edir. Ermənistan bu mövqeyini qoymuş olsa, Rusiyanın edə biləcəyi bir şey olmayacaq. Və digər dövlətlər də buna qarşı olmayacaq, əksinə bu istiqamətdə həm də Rusiyanın qarşısında durmağa Ermənistana köməkliyə edəcək. Bizim üçün bəlli bir şey var. Azərbaycan bəyanatlarında da mövqələrində də deyir, sülhməramlı qüvvələr müvəqqəti məskunlaşmış sülhməramlı qüvvələrdir. Ermənilər bu ərazidə müvəqqəti mi yaşamaq istəyirlər? Daimim Azərbaycan vətəndaşı olaraq yaşamaq istəyirlər. Seçim onlarındır. İndi bu seçimi etməsələr, onların yaşayışı da sülhməramlıların buradakı müddətlərinə qədər olacaq. Alternativ olmayacaq.